Salam, hər vaxtınız xeyir, hörmətli Top Sport izləyiciləri. Biz proqramımıza davam etdiririk. Əlbəttə ki, ölkənin ən titullu, ən öndə gedən idmançılarını daim siz Top Sportda görürsüz. Bu dəfədə biz məs gülləşək mübarizə etmişik Yunan-Roma gülləşində. Avropa və dünya münkafaətçisi deyirəm, titulların deyirəm, amma özümüz də kürsü arxasında danışanda qeyd etdik ki, əsasən bəlkə də xatirinizdə Erməni idmançıları o havalarda gəzdirən Onları hər də gördü məğlub edən bir dostumuz, qardaşımız Tali Məmmədovun qonağımızdır. Tali, xoş gəlmisən Top Sporta. Çox sağ ol tural qardaş. Allah razı olsun. Təşəkkür edirəm ki sizə biz e, idmançılara dəyər verirsiniz. Borcumuzdur əlbəttəcə. E, top Sporta çağırırsınız və bizi e, geniş olaraq e, təqdim edirsiniz insanlara. Tali, əslində e, biraz narahat bir vaxtda dəvət etdim səni çünki biz bilirik ki, e, çox ağır bir əməliyyat keçirmisən və bu idman karyerası ərzində ölkəmizi təmsil edərkən, bayrağımızı dalğalandırarkən, həmin o məşq prosesi, həmin o görüşlər, turnirlər, bütün bunlar zədələrsiz ötüşmür. Ə əsas odur ki, ən tez bir zamanda qayıdasan idmana, bunu çox istəyirik çünki ölkənin ən əzimli və güləşçi arasında şəxsən mən belə fikirləşirəm ki, fiziki cəhətdən daim seçilən idmançılarımızdan birisən. Necədir vəziyyət əməliyyatdan sonra? İstədim elə bundan başlayıb Necə oldu hmm. ki, ümiyyətdə bu zədə yarandı? İllərin, e, yəni bu nəticəsi oldu, yoxsa hər hansı bir e, konkret olaraq bir fakt? Bilirsən ki, Tural qardaş, e, bu idmanda zədə qaçılmazdır. Birdən oldu, məşq vaxtı oldu. Ayağımın e, üstünə oturdum və çarpoz bağımdan yan bağım qopdu yerindən. Elə oldu ki, əməliyyatlıq oldu. Bu da e, bizə idmanda geri salır, bilirsiniz ki. Düzdür, bu ilə uğurla start vermişdim. Dünya grampri sən qalib oldum. Ardından Avropa çempionatından gümüş medalla başa vurdum və hədəfim böyük idi ki, bu dünya çempionatını qızılla başa vurum və gələn il bilirsiz olimpiya ilidir. <laughs> Məşhlər və federasiya rəhbərliyinin də məsləhət bilsədilər olimpiya çəkisinə çəkim salım və özümü yoxluyum lisensiya turnirlərində. Bu da elə alındı ki, bəyəxsiz dediyiniz kimi zədə qaçınılmazdı, belə alındı. Ağır əməliyyatdan çıxdım. İndi avaşavaş e, müalicə alıram. İnşallah 4 aya, 5 aya qayıtmalıyam e, artıq döşəyə. <laughs> Taliya bir sual verəcəm. Bilirəm ki, bu Taliya Məmmədovun öz beynində də var. E, yəni artıq 34 yaşa gəlib çatırsan. Bu yaşda ümumiyyətlə professional idmanı davam etmək bunu dilətsəm hər oğlun başı üçün deyil. Biz çox görmüşük ki, müəyyən bir yaş dövründən sonra uzaqlaşırlar. Əslində titula doymuş bir idmançıdan, çünki hansı yarışa getmisənsə, ən azı medalla qayıtmısan. Yəni bunu dəfələrlə biz elan etmişik. Bu gün davam etməyə səbəb nədir? O reallaşmayan arzular hələ qalıb yoxsa idmana olan sevgidir? Dura belə deyim də, mən e, məni daim gülləşə gətiribdi. Daim özü də gülləşən olubdu əvvəllər ə e, güləşə e, başlayanda e, sırf e, uşaqlıq biz bilmirik nə üçün gəlir. Ancaq e, televizorda ya e, görürdü şəkillərdəki idmançımız bayraqla qaçır. Yəni bayraq qaldırmaq fikirlə gəlmiş. Yəni biz burada ikinci bir fikrimiz yox olmayıq. Yəni uşaq yaşda ikinci bir fikir ola bilməz ki Yəni e, Hansa bir fikrə görə gəlmiyim idi məna. Yəni bu sevgidən yaranıbdı bu. Daim güləşən olduğuna görə məni güləşə gətirir və güləşə sevgim ordan yaranıbdı. 34 yaşıma gəlməyimdə gəlib və həl hələ də peşəkar idman davam eləməyimdə səbəb budur ki, e, bəzən öz verdiyim nəticələrdən narazıyəm. Azərbaycan idmanı üçün, güləşi üçün tarix yazmış idmançılardan amsa 10 nəfərdən biriyəmsə. Amma özümdən hələ də narazıyəm. Çünki niyə narazıyəm? çünki hər bir professional idmana gələn Avropa Dünya Olimpiya medalı üçün Hı. qızılı üçün gəlir. Mən bu günlərəm şükürlər olsun ki, güləşdə güləşdim bütün yarışların medalı var məndə. Bir tək Olimpiya medalı qalıb. Ona görə narazıyəm ki, hələ ki Olimpiya medalı mənə qismət olmayıb. Olimpiya medalını qazansam özümdən razı halda idmanı tərk edə bilərəm və ona görə də ki ona görə bu yaşıma qədər idmanda qalmışam ki, hələ Olimpiya medalı qazanmamışam. Tali bax çox maraqlı bir şey, məqamdır güləşdə. Olimpiya çəkisi var və qeyri-olimpiya çəkisi var. Əlbəttə ki, bu olimpiya çəkisində güləşənlərin əksəriyyəti də belə deyək, off-season-da, yəni ə, həmin o olimpiada olmayan bir dövrlərdə digər çəkilərdə də güvəllərinə sınayırlar. Bu səni heç vaxt sıxmayib ki, yəni çəkimi dəyişəm, olimpiya çəkisinə düşəm və yaxud qalxım. Belə bir planın yəqin ki, olub. Yox, ümuməmən mən həmişə olimpiya çəkisində güləşmişəm. <laughs> yəni idman ə, bu neo-olimpik çəkilər çıxmamışdan qabaq olimpiya çəkisində güləşmişəm. Bu qeyri-olimpiya çəkiləri çıxanda da olimpiya çəkisində güləşirdim. <laughs> Bizdə qaydalar dəyişdi. Əvvəl 1 gün öncədən e, çəki olurdu, sərsi yarış gülləşirdi və orada, indi saat 9-da çəki olur, onda yarış başlayır. Biz məcburən 7 kilo, 8 kilo, 10 kilo çəkisi ala bilmirik. <laughs> Səlsək bilirik ki, uzacayıq. Ona görə məcburuq ki, bir çəkiyi yuxarı qalxaq və bir çəkiyi yuxarı qalxdıq, bizim çəkimiz görə qeyr-olimpiya çəkisidir, amma e, yenə də olimpiya çəkisinə salmaq üçün hər hansı 1 yarış, 2 yarış salıb gülləşə bilərsən olimpiadaya getməyəcəm. Amma daim illər boyu o çəkə salıb güləşmək bizim üçün biraz ağırdı, çox çəkə salanlar üçün. Həm də o güc itirmək məsələsi Həli. var, taqət var. E, tali saysız hesabsız e, yəni karyeramda görüşlər olub. E, mən yəni fikirləşəndə həm lap əvvələ qayıdıram, həm son dövrlərə qayıdıram. Amma istəyirəm bundan e, mütləq danışaq, çünki e, Tali Məmmədov bu sualı çox veriblər. Mən bilirəm, söhbət heçsə proqramlardan getmir. Nə üçün güləşirsən? Azərbaycanın ən vətənpərvər idmançılarından birisən. Mən, e, yəni yaxından tanıdığıma görə deyirəm, hərbi xidmət məsələsi olsun, digər məsələlər, yəni bu bayrağımızı hər zaman ən uçlarda tutmusan və e, taleyin bir sözü var ki, mən erməni ilə üz-üzə gələndə başqa beyində çıxıram həmin görüşə. Çox çətindir. Yəni adi e, rəqibə ucdunda belə idmançı psixoloji cəhətdən çox pis vəziyyətə qalır, amma Taley üçün bizim üçün bilmirəm artıq olaraq düşmən deyə deməyə düşmən sözünə də layiq deyillər artıq amma belə rəqiblərlə çıxanda hansı istər keçirdirsən, necə özünü motivasiya edirsən, çünki bu çox vacibdir. Tural, ə, ümumiyyətlə ə, bu ermənlərə qarşı mənim o qədər kinim, nifrətim var ki, Hı -hı. mən yadıma gəlir balaca uşaq idim, bu 93-cü il olardı beləcə. Əmimgil kənd kişiləri hamısı Hı -hı. silahla gəlirdilər, ə, bir tikə yemək yedilər evdə. Görürdüm də silahları Ə, həmin vaxtı evdə anam mı ya əmmin özümü məni soruşum görə bunlar nədir. Yəni bəs müharibə şəraitindəyik. E, bəs bizim düşmənimiz var, ermənidir. Sonradan məktəbə gedəndə o ermənlərin Xocalıda bizə törəttdikləri, insanları dilədilə yandırmaq, nə bilim, qadınlarımıza qarşı işgəncə. Bunlar məndə tamamilə başqa bir his oyadıbdı. Mən məsəl üçün şəxsən Sən bilirsən ki, nəticə vermiş idmançılar Bakıya gəlir, əsgərlikləri Bakıda ə, davam edir, amma məşqlərini elə burada. Mən məsələn mənə o köməkliyi olunməyibdi. Hansısa bir səbəblər yərar. Mən 1 il ə, hərbi xidmətli oldum, sonradan gəldim güləşməyə başladım, davam elədim. Mən məsələn orada vallahi deyirəm, bəlkə gecə gündüz, gecə görməni taxırdım, çıxırdım ağacə snayperlən ki, mən Erməni öldürmək istəyirəm, öldürəcəm burdan gedənə. Şimdi prosto qismət olmadı. E, i̇dmanda da güləşdə də bu məsələnin səfə bölyəsindən yaxın yerdə olmuşdur. Bəli, hə, 35 metr fərqimiz var idi, <laughs> sərhəd idi. Yəni günlərla müşahidə edirdim ki, bir dənə erməni çıxsın, görün vurmun. <laughs> yəni acımasızdan, o, həmin, həmin o cürət yaranmışdı, amma haqlı yaramışı. şəkildə yaranmışdı. Haqlı şəkildə yaranmışdı. Nahaq şəkildə yaramayıb ki, bu bizə qarşı e, törədilən cinayətlər, törədilən nəm hər bir şeydə çirkin əməllər bizim başımıza gəlibdir ermənilər tərəfindən. Ona görə onlara qarşı mənim sevgim heç vaq ola bilməz. Bundan sonra isə deyir sərhəd açılsın istəyir açılmasın mən yəni net şəkildə deyirəm ki yəni ermənilərdən bizə dost olmaz konuşuda olmaz, heçnə olmaz. Yəni mən onlara ömür boyu kinim, nifrətim davam edir. Hərbi xidmətdə istədiyin və nail olmasan da, amma artıq güləş meydanında belə rəqiblər bir-birə, bir-birinin əvəzidir. Bəli, ona qədər bir 4-5 dəfə yeniyetmə yaş qrupunda Hı -hı. Erməniləri məğlub etmişdim, amma ondan sonra insan böyüdükcə daha da aqressivləşir onlara qarşı. Daha fikir necə bilirsiniz ki, insan böyüdükcə hər bir şeyi daha dərk eləyir. Hı -hı. Yəni mən böyüdükcə elə bir həmin şeyləri daha da artırmışam onlara qarşı olan kinim, nifrətim ee idmanda da döşəkdə də onlarla qarşılaşanda mən e, Allah eləməsin məğlubiyyət olum olaraq məğlub olum. Yəni məğlubiyyət olduğum halda döşəkdə nə olar onu bilmirəm. Allah eləməsin. Hı -hı. Yəni idmanciyə yaraşmır. Heç qeyri, vaxt məğlub olmasın. Xeyr. Qeyri, e, qeyri etik hərəkət idmanciyə yaraşmır xalça üzərində Hı -hı. amma e, Allah göstərməsin, bəlkə də nəsə baş verər orada. E, Neçə görüşün olub tələ ümumi? 15 dəfə ermənilərlə qarşılaşmışam. 15 dəfə qarşılaşmışamsa hamısında qalıb gəlmişəm. 15-ində də, də qalıb gəlmişəm bularn elə son bu 8-i 9-u bu son 2-3 ildə baş verirmi. <laughs> Hətta Ermənlər də qarşıda bir inançı var ki, adı da yadımdan çıxıb hər dəfə sənin rəqibin olur deyəsən. Yox, bir dənəsi var, keçdi 67 kiloya <laughs> qal e, istəyən. Onun 1.90 boyu var idi. <laughs> onu 3 dəfə və ya 4 dəfə uddum onu. O çəkisini qaldırdı yuxarı, boy uzun idi. İndi Bu bir Ermənində Poqasyan, o <laughs> halda ki, axırıncı dünya çempionu, göyə, göyə qaldırdım, göyə <laughs> dağdırdım. Ondan sonra Avropa çempionatında da uddum bu yaxınlarda onu. Həmin onda 4 dəfə udmuşam. Elə tək bu ikisini yetdirdi. Həmin, həmin ə, anı istilə bir şərh edəyik. Çünki ə, eyni çəkidir. Kənardan çox rahat görünür. Mən bilirəm, yəni düzdür, mən heç çox güreşlə məşğul olunmuşam, amma bilirəm ki, yəni o da güreşçidir. Yəni nə qədər ə, ürəyimizcə olmasa da onlardan da gülləş məktəbi var. B yəni zəif idmançılar gəlmirlər və e, kifayət qədər güclü idmançılar olur. Nəticə baxımından sizə deyim Tural, başda sözü nəticə baxımından Ermənlərin Yunan Roma gülləşi bizim gülləşçilərdən nəticə baxımından güclüdür. Gülləş ölkəsidir. Bəli, gülləş ölkəsidir və çox güclü idmançılar b var və tələ həmin an, yəni insana nə güc gəlməlidir ki, onu bax o qədər yuxarı qaldırasan. Yəqin o elə uşaqlıqdan bayaq dediyim məqamlar beynindən keçdi. E, Tural, belə deyim də ə görüşə, lüboy bir görüşə, istəy türklə, istəy gürcü ilə, istəy rusla fərqi yoxdur. Hər bir idmançıda o həyəcan, məsuliyyət mandrajı deyirlər, belə. Məsuliyyət mandrajı var. O çıxdın görüşə, əl verdinsə rəqibə, o həyəcan səndən keçməlidir. Hı -hı. O həyəcan səndən keçməsə, fikirləşə bilmirsən. Rəqibin qolunu necə yığım, hansı hərəkəti göstərim, Hı -hı. bu biri tərəfə əksfənd edim. Bunları fikirləşməli dəyinsən. Əgər o həyəcan çıxmırsa, sən onları fikirləşə bilmirsən. Mən də bu günə qədər Ə 13 dəfə 14-cü idi o dünya çempionatında qarşılaşırdım və özümü çox pis elirəm və bilirəm ki, 2 saatdan sonra Erməni ilə 3-cü yer üçün güləşəcəm və dünya çempionatı medalım yoxdur. Uduzsam medal əldən gedir, həm Erməni ndə, həm həmin günü 77 şəhid hə, verir. Bu kino ssenari də əməlli başdır. Axı hə, kino ssenari axırı girdim hamamı əl üzümü yuddum soyuq su ilə ki, özümə gəlməyəm. Baxdım özümə gələ bilməm, getdikcə də gücüm azalır, həyəcan məni yeyir. A, axırı öz özüm özümə qayıtdım ki, bu günə kimi nə qədər Erməni udmusam, bu dəfə uduzacaqsən. Baş üstün, bunu qoy qırağa. İndi bunu qoymuşam qırağa, ən pis variantdır ki, uduzacaqsan da, səni öldürə öldürəsi deyirlər ki, bu günək umudmusan da, 13 dəfə. Bu Hı -hı. dəfə də uduz günün. Bunu indi psixoloq qoymuşam qırağaşa, eləb ki uduzmusan. Yəni mirin medalı yoxdur deyə onun həyecanı məni lap sıxır. <laughs> onu qırağa qoymaq hə, olmuram. <laughs> hə, onu qırağa qoymaq olmuram. Heç hə, udsam <laughs> necə? Mirin medalı yenə əldən gedir. Mənim 34 yaşım olacaq. Bəlkə dünya çempionatı bir də güləşmək mənə yəni səb olmadı. Bax, i̇ndi ayağım <laughs> bel oldu. İndi 1 aydan sonra dünya çempionatında güləşə bilməyəcəm. <laughs> Getdi əldən. Kariyeramın sonlarına yaxın. Bu qoymur məni. Gəldim razminka döşəyə çıxacam yenə e, deməyimlə də elə ermənnini qoy qırağa, medalı qoy qırağa. Yenə bütün psixoloji boxuram ki, əsirəm də. Gücüm yoxdur. <mən gülüyor> 1000 nəfər yaxınlaşdı ki, bəs zəng gəlmişdi. Cənab prezident görüş izləyəcək <laughs> ha. Hə. Onsuz da mən yoxam da. Cənab prezident izləyəcək, vapşim yoxam. Mən sevindirəm də məsuliyyət. Həm sevindirəm, həm də məsuliyyət ki, hər hansı təsəlli var ki, hə, uduzdun, uduzdun da, amma bilirsən ki, səni uduzmaq və ölkə başçısı görübdi. <laughs> Adam baxmada sıxılır. Döşəyə çıxdım, 3 sıfır uduzuram, hələ o həyecan məndən çıxmayıbdi. Proqram çuyuğa getdik, çuçu gedir sıxvadka. Çünki qoy qırağa hər şey. Bu sənin son görüşün deyilə. Bu görüşü bundan sonra güləşməyinə. Amma bu görüşü üçün o medalı qazanacağına. Əsənbəy ax dediyin kimi qardaş o həmin o kin, nifrət, qüdrət hamısı yığıldı bir yerə özümü bir təkər toparladım. Bəlkə də heç vaxt elə, elə güc gəlməmiş. Heç vaxt sənə. elə güc gəlməyəm. Məsəl üçün güləş tarixində elə bir fənd də olmayıbdı. Həm balaca çəkəm, rəqibi qaldırıb ata bilərəm. Çox xahiş şey edirəm. Bax o göydə olanda bilirəm mən hə? o bəlkə də tam dəqiqəyində onun nəficine dəşirdi. O Bax, göydə tutmusan erməyini gəzirsən. Xalısada gəzirsə, yəni həmin an Onu bil ki, kim baxırsa idmanı sevən, sevməyən, kim baxırsa ürəyi tərəhlə dolmuşdu ki, yəni çapalıyır, erməni də çapalıyırdı sənin əlində. Mən onu qaldıranda tural, istədim qaldıran kimi atım iki xal mənim, sonra oturum müdafiəyə ki, xal vermim, sonra fikirləşdim birdən gələr çatar rəqib 23 yaşlıların Hı -hı. Avropa çempiondu ki. Bunu Həsən Əliyev də qıraqdan qışqırdı ki, at onu çinivə, at sinivə və <laughs> yuxarı at, yuxarı. Bu at. yuxarı atdıqca vaxtım çinivə ata bilərəm də, məşqlərdə eliyirdim. Həsən görürdü onu atdım çinmel oldu ki həsan dedi ki tələsməməğa çalış ki nə ki böyük xal alasan də yəni böyük xal alım ki hesabı qoruya bilim sonra o döşəyin qırağına aparmaqda məqsədim budur ki mən buna bir dənə təkən vuracağam nə olacaqsa bilmirəm də ola bilər orada iki iyi xal ən az xal olsun amma Var gücümü qoyub orada bir dənə təkən vuracağam ki, ən böyük halalım. Orada da elə bir qeyri, elə bir şey alındı ki, həqiqətən deyirəm, elə bir gücü idi, bilmirəm illərin çox rahat nifrəti, görmürdü kənardan. Onda gücələr. Mən məsəl üçün, yəni mən onu deyirəm ki, mən bilirəm ki, orada sənin o nələr çəkdi, və heç kim başa düşməz, amma kənardan desən ki, qaldırdı, fırlatdı, çırpdı yerə, nə o, elə deyil axı, yəni. Mən məsəl üçün o görüşdən sonra, o təkəndən sonra Mən bəlkə bir 10 gün, 15 gün belimin ağrısından gecələr 50 dəfə dururdum yuxudan. Həqiqətən. <laughs> dəyər də məudə. Əlbəttə də dəyər. Sən birincisi e, Erməni rəqibini onu eləmsən, həm ölkən üçün, bayrağın üçün bunu eləmsənsə, ölkə üçün, bayraq üçün hər bir şeydir. Yəni de, bu təkcə Azərbaycanda aja təç doğurmadı. E, Türk mətbuatı da çox böyük diqqət göstərirdi buna. Mən ikinci dəfə bir verilişdə onu dedim. Tural, 13 dəfə Erməni udmuşdum. Bir nəfər niyə bunu belə abartmadı, yəni Aha. böyütmədi? Gəyər elə idman xəbərlərində 30 saniyə Talat Məmmədov Erməni idmançını udaraq finala vəsiqə qazandı, söhbət qutardı getdi. Amma Türkçe mətbuatı biraz Türklər də xoşdur öz qəhrəmanlarını geniş qəhrəmanlığı, daha da bir qəhrəmanlıq qatsınlar. Belə bir şeyi xoşdüyülar, həm də haqqına eləyirlər. Həmin gün 77 şəhidimiz olub. Mən məsəl üçün yaxın qohumum var, radiokardaşım hərbçidir. Mənə zəng elədi ki, qardaşım bu gününə 77 şəhidimiz olub. Nə olur olsun, sən o erməniyə uduzmacın. Nə olur olsun, sən onu uduzmacın. Nə qədər motivasiyalı hə. sözlər deyilib sənə. Bu şeyi danışanda da. belə Türklərin bizbiz olur. Hı -hı. Onun sözü Yəni ki, məni elə ikiqat məsuliyyətə şey eləcə, nə olursa-sa mən burada ölsəm də, qolum qıçım qırılsa da mən bu erməniyni udmalıyam. Və həll eləyə biləmdim. Mən mən sonuncu Avropa çempionatında erməniyinlə çox rahat döyüşəyə çıxdım ki, uduzanda da uduzacam. Mənim yaşım odur ki, bir az həyəcana, stressə dözə bilmirəm. Elə biləm ürəyim partlayacaq, öləcəm. Bəlkə çox boş çıxdım döyüşə, nə barədə boş. Yəni uduzanda da uduzacam, amma o görüşə çıxanda Radikino sözü ki, məni ki, elə ikiqat aytdı ki, iki ki bu günlərim 77 şəhidin oldu. Sən necə ona uduza bilərsən? bütün nə olur olsun boynun da qırılsa, qıçın da qırılsa, əlin də qırılsa o erməni udmaq lazımdır. Şəhidlərin qanını yerdə düzdür, bizim elədiyimiz onların qarşısında heç bir şeydir. Hə, Qağamsın qarşısında baş əyirəm. Heç bir şey, amma hardasa, hansa bir şəhid anasına, hansa bir hərbiçiyə təsəlli vermək üçün belə hə, bir şey. Əlbəttə ki, şeydir. yəni heç bir şey də deməyəy çünki ə, bizim idmançılarımızın Azərbaycan üçün etdikləri, yəni o bayrağı dalğalandırmaq belə rəqibləri məğlub etmək, yəni bunun özü də bir qəhrəmanlıqdır. Hər öz sahəsində qəhrəmanlığını göstərir. Mən e, bax bu bunları danışırsan, həqiqətən də bir məsələni də unutmayaq ki, rəqib gənc idi. Yəni Əli. biz bilirik ki, idmanda yaş nə, nə dərəcədə önəmli, düzdür? Yaxşıda insanın təcrübəsi yol verir, amma ə, hər birimiz çox gözəl bilirik ki, sən razılaşarsan, kişinin bəlkə də gücünün pik nöqtəsi 20-23 yaş arası bir ymdandır. Yəni həmin vaxt nə bacarandansa ən maksimumsə, daha Bəli. sonra təcrübənin hesabına hardasa yola verirsən, amma yəni çox ə, mən inanmıram ki, hardasa bu qədər ətraflı həmin anları sən izah etmişdən mənzə izləyicilərimizə də çox ürənc olacaq. Tali, istərdim hazırki vəziyyətdən danışaq. Azərbaycan Gülləş Federasiyasından, idmançıların vəziyyətindən mən çox gözəl bilirəm ki, Yunan-Roma gülləşində bizim təcrübəli idmançılarımız Tali Əmmədov olsun, Rafiq, Hüseynov, Eldənzəzli, digərləri artıq məşcli karyerasına gələnədir. Gəncəyə çox dəstək olurlar. Bu çox vacib bir məqamdır. Ümumi vəziyyəti istərdim biraz nəzərdən keçirək. Bu günlərim mən sizə deyirəm ki, bəlkə də Azərbaycan gülləşində olmayan mehribançılıq var komandada. Əvvəllər belə bir şey olmayıb bizə qarşı belə bir mehribançılıq olmur bizdən əvvəlki böyüklər. Hı -hı. Yəni bizə qayğı, diqqət göstərmirlər. Biz bu günləri mən məsələn öz çəkimdə güləşən uşaq var. E, mən elədim, eləmişəm, şükür Allah, qazandığımı qazanmışam. E, ən e, pis variantı idman karyeramı bitirəcəm. 1 ildən sonra, 2 ildən sonra, 5 aydan sonra bilmirik. Amma öz çəkimdəki uşağa fəndi sərt başa salan deyirəm qocaşı, bunu belə eləsən daha yaxşı anlar. Və vaxtı falan fəndi belələsən. Bizə indi müəllim deyə müraciət edirlər Elnəzə Mənan Rafiqə. Çox sağ ol müəllim. Bəs bunu bilmirdim. Burada qeyri-bir şey yoxdur ki, sən başa salcın da. Evləniz onun kimi rəfiq olun. Yəni bu gündən bu da komandada mehribancılıq formalaşdırır. Amma bizdən əvvəl belə bir mehribancılıq olmayıbdı. Biz bu günlərim hancə bir Gəncəyə görə danışırıq da Hı -hı. Biz hansı bir Gəncənin haqsız bir duruma düşəndə ona görə başməşçiyə də, köməkçi məşçilərə də, yəni şey eləyir ki, bu belə bu uşağın haqqı budur, belə olsa daha yaxşı olar. Bu gündə məşqi qarışıq. Ən əsası odur ki, məşçilər yığıma komandanının bu günə başməşçi Rusdur bizdə. Böyük məşçi Rəşən Bayram və köməkçi Həsən Əliyevdir. Bunlar bizim içimizdən çıxıbdır. Rəşən, Həsən, yəni bir yerdə gülləşir. Bu Bunlar bizi başa düşür. Biz də onları başa düşürük və bu da ə, həm onlarda, həm bizdə inam yaradır. Hı -hı məsəl yarış çıxıb güləşəndə Həsən Rəşidən rahatdı ki hə, biz məşqimizi keçmişik. Tale eliniz Rafiq ən qocaları götürürdü. İndi cavanları hardasa məcbur işlədirlər ki gücləri artsın, fəndləri öyrənsinlər. Amma bunlar hamısı biz deyəni eliyiblər. Yəni Hı -hı. onlar bizə biz də olaraq inanırıq və bu inamdı ki gəldi son bu 3 il 3 ildə komanda Avropa çempionu oldu, dünya 2-su oldu. oldu. Nəticə yəni güləş tarixində heç vaq olmayan nəticələri. Bu Bunun səbəbi oldu. nədir? Federasiyanın qayğısı mı artdı? Yoxsa bax elə bu həmin o mehriban mehriban münasibətlər, bax bu hansını daha çox üstünə vələrdə. Ümumiyyətlə idmançılara hal-hazırda qayğı hansı vəziyyətdədir? Ümumiyyətn bular məncə də bir-birinə bağlı vəziyyətdir. Bir ara gülləş sönmüşdü. Hı -hı. Bilirdi ki, maliyyə tərəfdən problem var idi. Gülləşə axın yox idi. Necə ki, bir ara bütün şəhərdə maşınların arxasında gülləş emblemi var idi. Hər halda bir gülləşçi, yəni o şey yox idi. Durğunluq idi gülləşdə. Bir ara 4 il və ya 5 il gənclərdə Avropa Dünya çempionu olmadı. Hı -hı. Yəni gülləşə axın yox idi. Sonradan Mücahid e, müəllim gülləşə seçiləndən sonra prezident, ondan sonra bir az düzəldi maliyyə problemlərimiz, zuborlarımız, vitaminlərimiz, bunlar düzəldi. Ən əsası da mən sizə deyim ki, Həsən Əliyevlə Rövşən Bayramovun ora gəlməyi yığma komandaya gəncləri başqa cür motivasiya oldu. Əlbəttə. Hə. Yəni çoxsu həm yaşlı idmançılar tərəfindən, həm, həm də digərlərinə baxıb gəlibləri. Yəni yaşlı idmançılar tərəfindən, həm də məşqçilər tərəfindən çox kömək oldu. Məsələn, başqa vaxt məşq quturdu, uşaq çıxdı, dünya çempionu olub gənclərdə, amma gəldi böyüklərdə heç nə eləyə bilmədi. İdman karyerasını bitirmək, məşq quturdu, saçını daradı köynəyini geyindi, çıxdı, getdi, gəzməyə. Amma bu günlərim Həsən məşq qutarıb bütün gəncləri tək məsələ üçün Həsən Əliyev Reyş Qalip Olimpiya İdman Litseinində oxuyubdur. Sırf oranın uşaqları deyil, onun üçün fərqi yoxdur. Neftçi, MOİK və digər klublar hamısını yığır, deyir ki, gənclər bir dənə taliyə bağa əldənizə bax, bax məşq qutarıb onlar işləyirsə 33-34 yaşları var. Sizə onların elədin 2 qatı, 3 qatı lazımdır Bəs ki, gəlib onlara çatasınız. Hamısını yığır başınınə işlədir. Bu da bugünkü nəticədir. Bu illər məsələn 5 dənə e, axırıncı Avropada 6 dənə Hı -hı. medal oldu. 5 yə 6 medal oldu. Onun məsələn 3-ü yaşlı idmançı idi, 3-ü gənc idmançı idi. Hı -hı. Bu da böyük uğurdur. 2-si qızıl medal oldu. 2 dənə gənc idmançımız böyüklər arasında hə, həmiyyat, Avropa çempionu oldu. Hı -hı. Bu da hamısı onların işinin bəhrəsidir. Bax biz e, hər zaman Azərbaycanda düzdür, sərbəst gülləş, Yunan-Roma gülləşi müəyyən dövrlərdə elə yarışlar olur. Sərbəst gülləş ön plana çıxır deyəndə Yunan-Roma gülləşi e, müəyyən yəni bir təsdiqlənmiş faktlar da var ki, Yunan Roma gülləşində başqa keyfiyyətlər də tələb olunur. Daha fiziki güc artıq olmalıdır. Ən. Yəni digər məsələlər ümumiyyətlə hal-hazırda bax bunun effektdən danışırsan. Rəşhan Bayramov gəldi, Həsən Əliyev gəldi. Gənclərin normal şəkildə yetişməsi, bu prosesin davam etməsi nə dərəcədə ümidlidir? Yəni böyüklərdə olan gənclər yəni həqiqətən etibarlı əldədir. Gənclərdə isə gənclərdə yığılma təkcə belə də davam etsin. Bəli, biz bu uğur bütün hamımızın uğurudur, Azərbaycanın uğurudur. İnşallah davam eləyəcək. Çünki niyə? Gənclərdə olan məşqçilərimiz də Nürəddin Rəzayev, Turad Süleymanlı, Əmin Əhmədov onlar da gənclərə o qədər motivasiya olur, o qədər yəni proqramlı şəkildə məşq keçir bu illərin məsəlincə Nürəddin müəllim böyük uğur aldı elədi. Hı -hı. Gənclərdən ibarət yığıma komanda Avropa çempionu oldu. Bəli. Gənclər komandası. Yəni Nürəddin müəllimin o gənclərə qoyduğu, göstərdiyi etimat, göstərdiyi məşq, tələb elədiyi uşaqlardan çox adam bacarmır. Və Hı -hı. bu günlərim onun bacarığıdır ki, həmin o 4 nəfər, 5 nəfər medal verənlər səhrəsi gün bizim arxamızda olar da. Yəni biz gedəndən sonra bizim yerimizdə onlar oturacaq və Azərbaycan gələşin mən deyirəm ki, əmin əllərdədir məşqçilər tərəfindən. Əsas arzuh nədən ibarətdir? Bax, şəxsən mən belə düşünürəm ki, düzdür, bax, Tali Məmmədov güləşəndə o irmanını məğlub edəndə ön planda olur. Populyarlıq bir dövr olur, federasiyanın ön planındadır, mətbuatın və hər birinin də çox maraqlıdır. Bax, indi əməliyyat olunmusan və istərsəmiz kənara çəkilməsən, bu normal bir şeydir. Həmin o diqqət, maraq eyni səviyyədə qalır mı? Əslində belə də olmalıdır bizim, çünki po gənclər baxır. Gənclər baxır ki, tali indi əməliyyat olunub kənardadır. Diqqət görəsən eyni səviyyədədimi? Çünki sabah onun da başa gələ bilər. Yəni o heç kim sığortalanmayıb ki, mən 22 yaşında zədələnməyəcəm və yaxud 30 yaşında zədələnməyəcəm. Bu idmandır, hər şey baş verə bilər. Yəni həmin o maraq diqqət eyni səviyyədə olurmu? Bax bu Turab, çox gözəl mövzuyə toxundun qardaş. E, yox o dərəcədə deyil. Bu da mənim həqiqətən çox pismə gəlir. Hərdən evdə oturanda heç bu hadisə başıma gəlməməsindən öz-özümə fikirləşirdim. Başqa bir idmançılarımız var ki, bu hala düşübdür. Hərdən öz-özümə kövrəlirəm. Deyirəm ki, necə yanı? Sən bu günlərim nəticə verirsənsə, gündəmdəsənsə, hamı səndən yaxşıdır, hamı səni itirir, axtarır. Həyat belədir. Bu günlərim sənə nə olursa Rafuxeynova, Taleyə Məmmədova və yax da qeyri-bir idmançı nə olursa, səni itirib axtaran yoxdur. Bu günləri mən 1 ay da beləncə olmuşam məsəl üçün. E, Halbu ki, güləşdə bizim idmançıların nəticəsinə görə vəzifədə oturublar. Bu günlərim e, onlardan bizim başqətimiz sağ olsun bütün e, xərcləri görüblər, zəng edib maraqlanıblar, amma ondan başqa Orda oturan heç bir şəxs bir dəfə nə zəng eləyib, nə kiminsə xəbər göndərmüş ki, taliyə soruşur. Amma umduğu insanlar var umduğun, yəni zənginə gözləyir. Laqeyc umma, ummadığım heç insan desin, sən bir şey ki, bu işin başındasan. Sənə aid olan bir idmançı zədələnirsə, zalda yoxdursa, heç olmasa yığaram, düzdür, bu bir şey dəhşətdir. Yığaram və ona göstərərəm ki, sən, yəni sənə qayğı göstərilir, sənə maraq göstərilir. Laqeyc idman karyerasını bitirsəndir, yəni diqqət diqqətdəsənsən. Yəni Sənin idmançındır bu. Nüjele sən gəlirsən s sırada kiməsə söz deyə bilirsən, kiməsə hansısa bir e, səfər hərəkətinin üzünə vura bilirsən 50 nəfərin içində. Həmin o insanlardan biri mənimlə də çıxmışam ortalığa, nəticə verən adamam. Bu günəm başıma bu hadisə gəlibdi. Sən Yunan Roma gülləşinə aid olan adamsan, hansısa bir vəzifədə oturmursan, sən bir dəfə Taliya zəng edib deməmisən ki, "Qardaş, əməliyyatın necə keçdi?" Yəni bizim bir dənə gülləş federasiyası baş qayətibdən başqa mənə nə zəng edəyən olub, nə maraqlanan olub. Bu günlərimdə mən həmişə deyirəm, idmançı elə bir ki, pul gətirən obyekt kimi bir şeydir. Hə, obyekt qəşəng yerdədir, pul gətirən obyektdə e, maya qoyurlar. Hə, böyür başında bina tikdilər, obyekt qaldı ortada, onu görən yoxdur, o yaddan çıxdı, çıxdı getdi. Amma bağışda buyur, sözü kəsmə. Bu biləsən nədir? Mənə ölkə tərəfindən, cənab prezident tərəfindən, cənab nazirlik tərəfindən Elə dostum Gülləş Federasiyasının prezident tərəfindən tək o demək deyil bu güləşçidir. Taley Məmmədov güləşibdi. Güləş karyerasını bitirdi, çıxdı, getdi. Ölkə mənə vəsait ayırıb. Mənə vəsa Hı -hı. vəsait vəsait yastırıb. Yaddır Düzdür? Qardaş, mən e, gələcəyim üçün deyirəm. Zuborlar görmüşəm başqa ölkələrdə. Başqa Hı -hı. güləşmədiyim yarış qalmayıb. Güləşmədiyim, nəticə vermədiyim Olimpiya çempionlarına kimi udmuş idmançıyam mən. Hı -hı. Dünya çempionlarını udmuş idmançıyam mən. və mənim güləş savadım hər e, hansı bir 100 nəfərdən üstündü. Düzdürmü qardaş? Əlbəttə. Ölkə mənə o deməkdir ki, yatırım elədi, biletim aldı, Hı -hı. getdim yarışda Avropa Dünya çempionu oldum, gəldim, sonra dövlətlə mənki qutardı. Bu bir sərmayədir, yəni bu, bunun davamı. Bəli, dövlət mənə sərmayə yatdırır. Bu sərmayəni <laughs> niyə itirəsiz? Mən <laughs> məni kimi güreşi bilən adam yetişdirmək üçün gör nəçə illər lazımdır, nə, nə qədər vəsait lazımdır. Da ölkə məni yetişdirib də. Əlbəttə mən, ki ə o demək ki, idmanat. Mən məsələn polisdə də işləyə bilərdim, hərbi də işləyə bilərdim. Mən amma işləməmişəm. Niyə işləməmişəm? Birincisi, mən o gedib o səriyə qoşulsam, 5 il 10 ilimi itirməliyəm, düzdür? O işə öyrənmək üçün, polisi evet. öyrənmək üçün, hərbi sin öyrənmək üçün, fövqəladanı öyrənmək üçün 5-10 ilimi itirməliyəm. Amma sənin daha mükəmməl bildiyin mən sahə. Mən mükəmməl bildiyim sahədəyəm də. Sən mənə əgər qiymət vermirsənsə, sən bu sahədə məni ə nansa bir işlə təmin eləmirsənsə onda da ölkə mənə niyə şey vəsait yatızdırırdı ki? Tali əla bir məqama toxundun. Bunu idmançılarımızın əksəriyyətinə də eşitmişik. Çox əla analiz etdin ki, dövlət lazımı dəstəyi qayğını göstərir. O vasitəçi şəxslər var ki, bax onlar həmin o körpünü, deyəndim ki, bəlkə yarada bilmirlər ya problemlər yaradırlar. Bax bir problem demişkən çox məşqçi var. Yəni Lordu da desey çox adam özünə məqsəd deyir. Mm -hmm. Bir qrup açır, Bəli. tələbələr hazırlaşdırır, valideynlər onlara inanır. Biz bilirik ki, çox xoşa gəlməz hadisələr baş verdi yaxın keçmişdə. Hər birimizi çox o uşaq ölümü ilə nəticələnən başqa problemlər. Yəni bunlar, o bunlar onu deməyə əsas verir ki, bu məsələyə ciddi yanaşmaq lazımdır. Bax, istəyirəm mən bu haqqda danışasam və gələcək planlar haqqında. Yəni Tale Məmmədovun əlbəttə ki, karyerası bir gün yekunlaşacaq. Sən əla qeyd etdin ki, dövlət sərmayə qoyubsa, sənə bu qədər yetişdiribsə, bu qədər təcrübə birik toplamısansa, bunu davam etdirmək lazımdır. Nəyə görə yarımçıq qalmalı? Çünki Gəncərl yetişir və valideynlərin rahat şəkildə etibar edə biləcəyi şəxslərdən biri şəxsə mənim fikrimizdə Tale Məmmədovdur. Açsınlar, baxsınlar, kimdir Tale Məmmədov, Vikipediyasını oxusunlar, yarışlarına baxsınlar, gəlsinlər, şəxsən tanış olsunlar və bilsinlər ki, bax mən öz övladımı Digər bir mən valideyn deyəcəm məna. Çünki biz bilirik ki, idmanla məşğul olan uşaqların tərbiyəsində məşhlən çox böyürlər. Evet. Bax bu istədilə bu problemlərə bir az danışaq və gələcək planlardan nə istəyirsən də, nəyə xəyal edirsən və nə e, sənin üçün əsas prioritet olacaq gələcəkdə. Bax Tural qardaş, e, dediyin kimi valideyn gətirir, qoyur hansısa bir məşqçinin yanına, <laughs> özü üçün 1 il, 5 il güləşə gedibdi, karateyə <laughs> gedib, boksə gedib, idman fərqi yoxdur. Keyfiyyət fərqi var gedib də 3 il 5 ilancə idmana e, gətirir valideyn qoyur onun yanına. Uşaq da gəlir evə, yıxılır, yatır yorğunçuqdan. Valideyn deyir ki, "A, fulan müəllimə hal oldu, uşağı necə yorubdur? Uşaq təcəllidir, evi dağıdır." Da, deyir ki, "20 yaşındakı uşağın ikisinin məşqini 10 yaşındakı uşağa verəndə uşaq gəlir evdə." Əlbəttəcə. Əlbəttə də əlbəttə yatacaq yorğunçuqdan. O Əslində, da böyüyəndə 3 ildən 5 ildən sonra qrija yaranır, pratuziya yaranır, boynu zədələnir, dizi zədələnir, toypu zədələnir. Məmləvi də bezillər idmanında. E, və e, beynə də ukeçir, heç bir nəticə olmur. Valideynin də 5 nəfərin içində tərkül hamora axınır və 50 nəfər, 100 nəfər uşaq heyf oldu getdi. Halbuki bəlkə o 50 nəfərin içində 2-3 dənə dünya çempionu çıxası uşaq var idi. Yəni hər adamın yanına uşaq qoymasınlar. Bu günlərim e, 21-ci əsirdir, sosial şəbəkə var, internet var. Orda yazsınlar, baxsınlar, güləşə qoymaq istəmirəm güləş falançəs var. Bir məsləhətçi, ən azından məsləhətçi ki, kimin yanına qoyaq deyən yoxdur. Taley Məmmədovun elənin zərlinin yanına apar uşağı. Sonra dedim ki, qardaş, uşağımı gülləşə qoymaq istəyirəm. Kimin məsləhət görərdin? <laughs> sən kimin yanında məşğulumsan? Sənin müəllimin kimdir? Bir gülləşib biləndən məsləhət alın. Yoxsa elə məhəllədə gülləş var aparım gülləşə, qaydasız döyüş var aparım ora, karate <laughs> var aparım ora. Yəni olmaz belə şeylər. Çox ciddi məsələdir bu. Yəni çünki valideynlərin diqqət də baxmalı olduğu bir şey, deyərdim ki, verilişimizin bir epizodudur. Amma təlimən bilirəm ki, istərsə məs bayaq bir söz işlətdim, kövrəlmək məsələsi. Hər kəs idmançıları bəlkə də ürəksiz hesab edir, fikirləşir ki, amma halbuki ən ələ o kövrək notları olan, emosional olan da idmançılardır. Biz bilirik ki, ki, onlar hər dəfə o bayraq göləndə göz yaşı olanda, öz əziyyətləri gözün qabağından keçir. Yəni hamının ailəsində olan məsələlər var, uşaqlıqdan keçdik çətin yol var. Bütün vaxt bunlar Tale Məmmədov gələcəyini necə görür? Kariyerə bitəndən sonra. Necə olmağını istəyərdin, belə deyək. Tək istədiyindən artıq olsun, amma öz fikirlərim maraqlıdır. E, həqiqətən biz idmançılar o döşəkdə çılğın görsəməyimizə, qaləbə qazananda o qışqırmaq sevincə ona baxmaraq həqiqətən tək gülüş yox, bütün idmançılar çox kövrək oluq. Yəni bəlkə bir dəfə axırda bir söz deyəsə, oturub saatlarla ağlayasa adamlarıq da biz. E, Kariyeramı yəqin ki 2024 Olimpiadan sonra bitirmək, yəni qərarındayam. Çünki artıq ə, o yarışın həyəcan stresi mənə imkan vermir. İnanırsan, tural hər yarış olanda elə bilirəm ki, ürəyim partlayacaq, öləcəm. Dözmür. <laughs> yaş təcrübəsinin əksinə. Həyəcan stresi məsuliyyətə dözmür. E, gələn qabaqdan hərbiçilərin dünya çempionatı gələcək. İnşallah bu biri dünya çempionatına çatdırmasam da ora çatdıram, yəqin ki, sağalaram. Hı. Bakıdadır hərbiçilərin dünya çempion oranı gülləşmək istəyirəm. Ardınca gələnlərin Avropa çempionatını gülləşib ee sonra məşçilərlə məsləhətləşəcəm. Əgər Olimpiya çəkisində gülləşəsi olmasam, Olimpiadaya kimi komandaya kömək edib Olimpiya qutardan sonra mən də karyeram bitirmək istəyirəm. Ondan sonra bayaq dediyim kimi, e, yəni mən bu sənətdə pişmiş adamam. Ölkə mənə sərmayə qoyub Hı -hı. və yetişdirib, tək gülləşib nəticə verən kimi yox, savat verib mənə. Hı -hı. Zuborlarda, məş toplantılarında, yarışlarda olub və özümə gülləşin bütün sirlərini öyrənmişəm. Bundan sonra yəni karyeram bitirəndən sonra yəqin ki cənab nazirə müraciət edirəm. Məni hansısa bir idman sayəsində, hansısa bir işin başında görmək istəyirsə, orada qalıb işləyərəm. <laughs> yəni məsləhət nazirlə məsləhət. Məşclilik fəaliyyəti fikrində var yoxsa? Məşclilik biləcək, məşclilik fəaliyyətinə davam edəcəm və ya hansısa bir idman məktəbinəmi, başçımı deyim, köməkçimidim, nə hansısa vəzifəyə qoyacaqlarsa, orada idman sayəsində çalışacağam ki, bizim gənclərimizlə işləyim və o gəncləri Azərbaycan bayrağı üçün Azərbaycan ölkəsi üçün nəticə verməkləri üçün əlimdən gələn hər bir şeyi edim. Çünki mən bu güləşin sirrini hər bir tərəf altını da bilirəm, üstündə Hı. hər bir şeyini bilirəm. Yəni yenə deyirəm, inşallah ki, yəqin ki, cənab Nazirlə məsləhət təşərrüharə e, məsləhət bilərsə odur. Əgər e, müraciətimiz boş qalarsa, yəqin ki, məşğuliyyət davam eləyərəm yenədə. Yəni gəncəyə. Yəni deyirəm olmaz. ki, yəni mən ölkəmə çıxnaya dəyişmərəm. Ölkəmin quru Hı -hı. çörəyini hansısa bir ölkənin yağına balına dəyişmərəm. Yəni nə varsa burdayam. Nə öyrənmişəmsə gənclərimiz üçün və o sahədə gənclərimizin nəticə verib Azərbaycanı tanıtması üçün əlimdən gələn hər bir şeyi edəcəm. Bəlkə də o sosial şəbəkələrdən Taley Məmmədovu görənlər üçün normal bir şeydir. Yəni o belə deyək də son video çarxların hesabına tanıyanlar üçün başqadır, amma çoxdan idmanı izləyənlər O yarışları yaxından izləyənlər bilir ki, bir idmançının vətənə bağlılığı, bir idmançının vətənpərvərliyi onun elə gələcək nəsillə ötürəcəyi tərbiyə üçün də çox vacib bir vasitədir. Bu çox önəmli bir məsələdir. Yavaş-yavaş sona gəlib çatırıq. Tələbə, mən bilirəm ki, bir az əvvəl sən qeyd etdin, çox əla mehriban münasibət var komandamızda. Sizin saysız-hesabsız səfərləriniz olub, turnirlər olub təlim məş toplantıları olub və əsir dostluq qardaşlıq münasibətdə mən Kanada'dan olusuz da, yəni hazırda komandada olan o sizin nəsil nümayəndələri, məhəmsə ilə münasibətim də yaxşıdır. Hardasa bildiyim məlumatlar da var, amma mən istədim sənin yadına düşən biri varsa elə bilirəm ki, onlar da izləyib güləcəklər, xoşlarına gələcək, ürəyənc olacaq maraqlı əhvalatlardan birini də sonda bizim üçün danışardı. Qısa bir şey danışım, biraz uzun məsələdir amma qısa danışacağam. Bir dəfə e, Macaristan'da Rafiqlə yarışa getmişik. <laughs> Rafiq Hüseynovla, Rafiq Hüseynovla ıı, pasportum, kaşlokum, hər bir şey Rafiqin Rafiqə vermişəm, qoyub da sumkasına. Dedi ki, gözlə sən burada avtobusda. Mən bunları qoyum kameraya, 10 saatımız var. Gedə şəhərdə gəzəcəyik, gələrik. Dedim, <laughs> yaxşı. Bu avtobus şoförü Federasiyanın avtobusu olar. Başa düşmə, nə isə mən onu apardışı tək şəhər. Elə birdən mən şəhərə gedirdim. İndi itmişəm. Buna deyirəm ki, stop, stop, bu dayandı. Deyirəm ki, no problem. Dilzadda bilmirəm, nə rus dili bilirəm, nə ingilis. Deyirəm, no problem. Sən qo, sən özdə. Sən qo Federation, mən qo airport. Bu da belə poxrunu, axırı qapıdan süçü düş getdi. Düşünürəm indi üzə airport tərəfə qaçıram trasla. Gördüm bir çox yol getmişdi. Bir 10 10 dəqiqə avtobusla yol getmişəm. Gördüm polis maşını. Mən elə biləm ki, proaktiv gedirəm də. Soqalda avtomotla nötlə düşdülər, bir 3-4 nəfərdir. Nəsə danışdı. Dedim ki, türk kişisiz? Bu deyir, "No, no." Deyirəm, "Paris qız nə işi?" O da deyir, ki, "No, no." Dedi, "Mən English yes, qadın yes." Dedi, "Mə yes, yes də yanılır." No. <laughs> Məndə yola. <laughs> Yanı. <no." gülüyor> Ağrabı nə danışır belə? Axırı maşına qoydular, məni apardılar aeroportda. Polislər. Hə. Polisdən kömək etmə ha. tələb oldu bizdə e, mən bilirəm ki, idmançılarımızın o təlim məş toplantılarında, yəni çox əla əhvalatlar olur. Hər dəfə soruşanda deyirlər ki, Artur, e, bu efedik deyil, özüm səyə daha şoran başqa şey deyim ki, nə bilirəm, şeyə <laughs> məsələlər çoxdur. Taliya, çox sağ ol. Qonaq gəldin. Yəni mən e, əslində bir tərəfdən çox istəyirəm ki, tez sağalasan, amma bir tərəfdən də nəyə sevinirəm? Belə vəziyyətdə olanda izləyicilərimizin səni görməyə, təkcə izləyicilərimiz arasında mən adi insanlar demirəm. Yəni rəsmi şəxslər olsun, güləşə bağlılığı olan şəxslər olsun, digər idmançılar olsun, gənclər olsun. Bax, onlar üçün bu çox vacibdir, çünki söhbətimiz zamanı əla məqamlara toxundun və bir Azərbaycanlı ərkən ən titullu güləşçilərindən birinin idmana necə baxdığını, necə yanaşdığını və ümumi problemləri nəzərdən keçirdiyik. Məncə çox faydalı olacaq. Bir də təşəkkür edirəm və çox ümidvaram ki, o dediklərin ürəyincə olan hissəsi həmin o faizi yerinə yetəcək. Çünki həqiqətən də taleyə buna layiq bir insandır. Yəni idmançı kimi bir kədə bir insan kimi bunu sənə arzulayıram. İnşallah qardaş, çox sağ ol arzularınıza görə. Mən də səbəb bir daha təşəkkürümü bildirirəm. Yenə deyirəm, biz idmançılara beləنسinə dəyər verib tanıtdırırsınız həm xalqımıza, həm bayaq dediyiniz kimi rəhbərlikdən kimsə baxırsa və görürsə, e, problem ona e, daha acıh olur. Çünki həqiqətən də belə bir problemlər var və və yaxud da e, söhbət yaşda deyil, idmançımızın belə bir fikirləri var. E, necə ki, cənab prezident özü deyir ki, idmançılarımız fəal olmalıdır öz bələ, işlərində. Bələ. E, mən əgər öz işimi bilirəmsə, fəal olmaq istəyirəmsə, mənə dəstək olmursa, mən necə fəal ola bilərəm? <laughs> yəni bunları görürlərsə, dəstək olarlarsa bir də onlara da çox sağolümü deyirəm ki, yəni biz idmançılara dəstək olurlar o yolda. Bir də təşəkkür edirəm və bizim izləyicilərimiz də artıq yəqin ki, bunu başa düşüblər bəlkə də hansısa televiziya kanalında, digər proqramlarda idmançılarımızın də bilmədikləri, ürəyinə rahat açıb bilmədiyi məsələləri Top Sportda biz sizə təqdim edirik. Bu gün çox sevinirik ki, Taley Əhmədovla da belə rahat, açıq söhbətimiz oldu və əlbəttə ki, ölkənin ən titululu idmançılarını biz qonaq çağırmaqla gənclərimizə motivasiya olmaq üçün də davam edəcəyik. Kanalımıza abunə olun, səhifəmizi izləyin. Həvə çox maraqlı proqramlar bizi gözləyir. Sağ olun, salamat qalın.